Bir de bağışlayın. Ha, buyur Vanga, buyur. Bir de o Şampol Bey dediğinle bağlı bir şey diyeyim. O saf barisinde dedi. Onlar vaktinde ölüm olmuyor. Neylemiyor. Ben düz de bu vakte kadar çok orada işkence olanların, ciddi zarar çekenlerin adlarını istememişim çekeceğim ama belediğimde artık çekme mecburiyetindeyim. Hemen o saf olup İmam-ı Velimettin'in bir kayası patladı. Hemen o saat olup sonradan Şamkal'ın özünün dediğiyle deyip ki kardeşim ölümcül vaziyetinde beden cırım cırım toka verirler, neyinlikler. Kardeşi de aynı onu aparlı bora. Saat da aynı 8'inden orada olur. Yani burada herkesi müdafiye etmek lazımdır. Aydın. Enur Bey buyurun. Ben özür istedim Elnur Bey. Çok çok özür istedim. Ben da Elnur Bey'den ben yaşta bir iki yaş böyleyim. Ne izaz verir? Bu makamı elden bırakma olmaz. Bunu ben deyim kesin sonra. Olar. Demeli dostlar dönenleri biz dönen sırağa gün biz bir meseleni müzakere edildi bilirsiniz. Tofik Şahmuradov'un 20 Mayıs'ta yaydığı ve kimin nesi kompüterinde ses var diyesem bir dakika. Başarım hamı mikrofonu bağlasın tez. Ha, dikkatle kulak alsın. Demeli Şahin Gocayev adlı bir nefer 19 Mayıs 2017 ile böyle bir mesaj status paylaşıp bir şerefsizi de kara kefene büküp evine gönderdiler. Bakın ha bu dikkatle ifadelere fikir verin. Evine gönderdiler. Ne mahkeme? Gönderdiler değillerse bu demek ki yani adamlar oradadır. Ne oldu yine burada? Adam oradan malumat verir. Düzdü mü? Gönderdiler. Yani gönderenlerin yanındadır bu. Bunu da Yair 20 Mayıs'ta Tofik Şahmuradov. Bak merak ki ayın 19'unda Şahmuradov'un özünün de bir alçak bir statüsü var. Dünen ve sırağa gün bizim efirde bu mesele müzakere olunandan sonra buyurun bu Şahin Gozaev kimdirse öz sayfasında bunları yazıp. Salam dostlar, her vaxtınız xeyir. Dünen terter işiyle bağlı, vaxtıyla 2017. ilde paylaştığım statüsü müzakere ediblər. İlk növbədə qeyd edim ki, bu benim şahsi mövqeyim olub ve bildirim ki, o zaman ordu az saati belə yaranmamışdı. Orada saati bizdə olan məlumata göre 2013-cü ildən yayılıb. Yaradılıbdır. Onun qeydiyyat tarixi hamısı bizdə var. Gələk yazdığım statusa bir mənalı şəkildə qeyd edim ki, bu mövqeyi yanlış olub, xüsusilə emosional şəkildə yazılıb. Buna 2016-cı ildə baş verən aprel döyüşlərinə verdiyimiz şəhidlər ve daha sonra mənim məlum hadiseler dikkatle fikir verin dostlar, xahiş edirəm. Bu cəmiyyətimizin əxlaqı üçün önemli bir hadisədir. Hadiseler neticesinde yaranan emosional gerginlik səbəb olub. Mən də insanım, robot deyiləm. Buna göre bir daha qeyd edirəm. Yanlış ve hüquqi olmayan yanaşmama göre üzr istəyirəm. Herkes benim vətənə ve dövlətçilik düşüncəsinə necə bağlı olduğumu yaxşı bilir. Bunun altında müxtəlif adamlar rəylər yazıblar. Ruslan Əhmədov yazır ki, hər bir insan yanlış yapa bilər, amma bunu etiraf etməyə yalnız kişi edə bilər. Halaldır sənə qardaşım, mən sənə inanıram, sən təmiz və saf insansan, sənin müharibə zamanı yazdıqların, mən uzaq Ukraynada bir bayraq kimi istifadə edərək informasiya blokadası yarırdım. Biz hamı sənə inanırıq və sənin yanındayıq. Belə-belə yazılanları var, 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 var və hörmətli Bəxtiyar Məmmədov. Lələtəpə tərəfindən sevincimizdən əlavə həm də şəhidlərimiz üçün canımız yanırdı. Aprel döyüşlərində verdiyimiz şəhidlərdən hər kəs emosional idi o vaxt. Sənin də necə patriot olduğunu hamımız bilirik. Onun üçün statusun emosionallıqdan yazıldığını anlamaq lazımdır. Mən də ora yazdım ki, Bəxtiyar Məmmədova Şahin bəyin etirafı cəmiyyətimiz üçün, ictimai əxlaqımız üçün faydalı nümunədir. Rövşən Həmid yazdı ki, əgər səmimidirsə, paylaşımlarına baxmışam, belə adamlar səmim ola bilməzlər. Və nəhayət, əzizim vətənlər, hamısından oxuyub vaxtınızı almaq istəmirəm. Mənim özümün yazdığım burada bir status var. İstəyirəm onu sizə diqqətə çatdıram.
Salam Şahin Bey. Məncə önəmli olan səhv etməyiniz deyil. Səhv etmək insana məxsus təbii keyfiyyətdir. Hamımız səhv edə bilərik. Önəmli odur ki, siz əsl əxlaq nümayiş etdirib səhvinizi etiraf edirsiniz. Bu da sizin insani keyfiyyətinizdən xəbər verir. Gözəl nümunə göstərdiniz. Önəmli olan daha bir məsələ. Siz bugün Tofiq Şamradovun tərtər hadisələri ilə bağlı o vaxtki və indiki mövqeyini müdafiə edirsinizmi? Çünki sizin o səhvinizdən istifadə edən də o olub. Ümumiyyətlə, tərtər hadisələrinə münasibət bildirməyiniz yaxşı olardı. Təşəkkürlər. Şahin Qudayev yazıb, salam, sabahınız xeyir Qurban bəy. Mən şəxsən özümə cavab deyəm və mövqeyim bəllidir. Düşünürəm ki, bunu yazdığım statusda açıq şəkildə qeyd etmişəm. Əzizən vətənlər, dəyərli dostlar, xahiş edirəm, hamını diqqətlə qulaq as. Mən açığı deyim sizə, öncə Şahin deməli, Qudayevin bu statusunu oxuyanda onun səmimi peşman olduğunu başa düşdüm. Sonradan onun o vaxtı yazdıqlarını sağ olsun bəzi cavanlar hamısını kəsib saxlayıblar. Oxuduqca dəhşətə gəldim. Adamlar ağıllı başdı o vaxt sizlərin döyülüb öldürülməsi üçün Azərbaycan cəmiyyətini hazırlayırmışlar. Məqalələri ilə, statusları ilə dayanmadan işləyiblər. Adam tək bir statusuna görə üzr istəyib ki, bir şərəfsiz də qara kəfənə düşüb evinə göndərdilər. Nə məhkəmə? Baxın, dostlar, adamın indi mən bunları vaxtı olduqca statusdan yığmışam hamısını. Təqdim edəcəm sizə, görün nələr baş verir Azərbaycanda. Bu nə cəmiyyətdir, bu nə əxlaqdır belə? Millət bu şeylərə necə dözə bilər? 3-4 nəfər adam Azərbaycan xalqının hüquq düşüncəsini, əxlaqın bütün dəyərlərini alt-üst eləyib. İnsanları vəhşicəsinə məhkəməsiz, qanunsuz öldürməyi xalqa vətənpərvərlik kimi sırıyırlar. Cəmiyyətimizin əxlaqını pozurlar. Bunlara dur demək lazımdır. Bunlara müqavimət göstərmək lazımdır. Yoxsa cəmiyyətimizi xilas edə bilmərik. Yaxşı ki, bu adamın yazdığının altından onu qınayan yüzlərlə də şər var. Üzr istəyirəm, Elnur bəy haqqınıza girdim. Halar edeyim. Buyurun, xoş gəlmişsiniz.